Salam istəyə bilər. Mən Vüsalə Məcidli. Bu gün 26 aprel tarixində keçirilən onlayn sınağımızın izahı ilə tanış olacağıq. Başlayaq birinci sualımızdan. Birinci sualımız bir açar operator nümunəsidir. Bilirik ki, burada əməliyyatlarımız mütləq şəkildə ardıcıl olaraq yerinə yetirilməlidir. Birinci bu mötərizəni həll edəsik. İkinci bu mötərizəmiz, üçüncü isə kvadrat operatoru yerinə yetirilməlidir. Doğrumu? Başlayaq birinci mötərizəmizdən. Deyirik ki, 6 romb 8 bərabərdir. Baxırıq ki, operatorlarımızın eyniləşdirilməsi aparılmalıdır. Doğrumu? Bu operatorumuzdan siliyi nələşdiririk? Romba operatorumuzla. Və deyirik ki, A-nın qiyməti 6-ya bərabərdir. B-nin qiyməti isə 8-ə bərabərdir. O zaman romba operatorının ifadəsi bizə deyir ki, 2 adam b-ni çıxmalıyıq. Yəni 2-ni vurmalı, yığaltdığa çıxmalıyıq 8-i. Cavabımız nə alınmalıdır? 4. 4 bizdə 6 romb 8-in cavabıdır. Gətirib yazırıq yenə. Yanına kvadrat operatorunu. Küçücük ardınca nəyi həll etməliyik? 1-ci mötərizəni. 4 + həll etməliyik, doğrumu? İndi bu operatorımızı məs nə ilə nə ilə əniləşdirməliyik? Üçbucaq operatorumuzla. Və ki, 1 + 2 + a-nın qiyməti 4-ə bərabərdir. b-nin qiyməti 5-ə bərabərdir. Və üçbucaq operatoru bizə deyir ki, biz a ilə b-ni cəmləməliyik. O zaman 4-ün üzərinə 5-i gətiririk və cavabımız 9-a bərabər olur. Artıq ikinci mühendislerine cevabını taptıksa yerine yazabiliriz. 3 operatorlu sualımız bir aparatırlı suallara vezolundu. Ve üçüncü mərhələdə 4 kvadrat aparatını toplamalıyız. Evet. Kvadrat aparatı için neye müraciət edirik? Yine kvadrat aparatına eynileştirme parlanması gördük ki A'nın kıymeti 4 B'nin kıymeti 9'a beraberdir. Ve ifade bize diyor ki 3'ü vurmalıyız. Hı -hı. b - a, yəni 9 - 4 üzərinə 2 gəlməliyik. 3-ü vururuq 5-ə, üzərinə 2 gəlirik və cavabımız 17 alındı. Düzgün cavabımız B bəndidir. Kiçik bir növbətə sualımıza baxaq 2 nömrəli sualımıza. Deməli, 2 nömrəli sualımızda da 1 nömrə yenidən açıq operator nümunəsi görürük və burada da artıq mərhələli şəkildə mütləq şəklə məllət aparmalıyıq. Deyirik ki, birinci mötərzəmiz, ardincisi kənarda duran dəyişən üzərində məllət aparılmalıdır və burada mən operatorı daha sadə olsun deyə kvadrat operatorin əvəz eləyəcəm. Sadə baxanda mütləq şəkildə başa düşün ki, operator eynidir. Deyirik ki, birinci mərhələdə biz x kvadrat Altını həll eləməliyik, doğrudurmu? Gəlirik operatorla eyniləşdirərik. Deyirik ki, burada a-nın qiyməti x = b-ə bərabərdir, b-nin qiyməti 6-ya bərabərdir və operatorun funksiyası 2a-nın üzərinə b-ni gəlməkdir. O zaman dəyişənlərin qiymətini yerinə qoyuruq, 2x + 6. Biz gördük ki, x kvadrat 6-nın cavabı 2x + 6-dır. Gətirib yerinə yazırıq. 2x + 6 operator 3 = 55-ə. İndi deyirik ki, ikinci mərhələdə biz bunu həll etməliyik. Doğru mu? + 6 operator 3 = 55. Yəni artıq hesablanılıb, operatorın cavabı alınıb, bizdən məchulun tapılması soruşulur və burada biz eyniləşdirsək görürük ki, a-nın qiyməti x+6-ə bərabərdir. Bu b-nin qiyməti 3-ə bərabərdir. O zaman gətirib yerinə yazsaq 2 vurulsun 2x + 6 + 3 = 55 olacaq. Yəni hesablayıb nəticə 55 şəklində alınır. Necə görəsən açaq? 4x + 12 = 55 tənliyimizin hər nə dam eləyək 4x 12 ilə 3-cü cəm 15-dir. Sağa keçitsək 55-nə fərqi 40-a bərabər olasıdır. x-in qiyməti də 10-a bərabərdir. Məs bizdən x-in qiyməti soruşulurdu. Düzgün cavabımız A variantıdır. Keçək növbəti sualımıza. Deməli, 3 nömrəli sualımızdan bir fiqur ədəd əlaqəsi gördük. Təbii ki, fiqur ədəd əlaqəsində müxtəlif yollar mövcuddur. Sadəcə bu misal üçün bizim gedə biləcəyimiz yol nədir? Əslində burada bucaqlar üzərində olan ədədlər bir növ bərabər hüquqludur, bilmirik cavabansıdır. Sadəcə düşüncü olaraq baxırıq ki, yuxarıda olan ədədə bir növ nəticə kimi baxsaq, biz aşağıda verilən ədədləri qruplaşdırırıq. Bir növ bunu qeyri-aşkar operator kimi məsələn yazsa olsam, deyirəm 11 bu toq operatorı. 13-dən mən gəlib nəticə olaraq 8 almalıyam. Və ya gəlirəm burada 24-nı 12-ni qruplaşdırsan və bilirik ki, qeyri-aşkar operatorlar kimi bir fiqurda olan qayda nə desə digərləri de mütləq şəkildə eyni olmalıdır. 18-ə bərabərdir. Və operatorları həll edəndə də deyilir ki, öncə oğluğumuza gələn nədir? Ədədlərin cəmidir. Düşünürəm ki, 11-lə 13-ün cəmi nədir? 24. Mən 24-dən 8 almalıyam. Necə ola bilər? 24-dən 8-ə isə 24-ü 3-ə bölərək 24 tapa bilərəm və ya 24-ün rəqəm hasilü üzərindən tapa bilərəm. Yəni 2-ni vura bilərəm, 4-ə də bərabər olar. Artıq elimdə iki yol var. Ya nəticəni cəmi ilə bölərək ala bilərəm, ya da rəqəm hasilindən ala bilərəm. Gəlirik ikinci misalımızda yerinə yetiririk. Hansı qaydamız keçərli olsa, təbii ki, onu qəbul etməliyik. 24-ün üzərinə 12-ni gəldik. Cavabımız elədir 36. Bayaqki qaydaya görə getsək biz 36-nı 3-ə bölsək cavabımız 12 olasıdır amma bizdə nəticə nədir? 18-dir. Deməli ikinci yolumuz keçərlidir. Rəqəm hasili olmalıdır. Deməli biz burada bir özümüz üçün düstur formalaşdırsaq deyirik ki A-nın üzərinə B-ni gəlməlik almalıyq bir C dədədi Ardınca sayı də ədədinin rəqəm hasilini hesablamalıyıq. O zaman yekun nəticə olaraq biz sualı tapmaq istəyirik. 31-in üzərinə 12-i gəlməliyik. Cavabımız 44 olmalıdır. 44-ün rəqəm hasili isə 16-ya bərabərdir. Düzgün cavabımız D variantıdır. Keçək növbəti sualımıza. Deməli baxaq, bilir ki bizə Ardıcıllığın tamamlanması sorusulu. Deməli bu ardıcıllığın tamamlanmasında biz ilk öncə qaydamız nə idi? Sadəcə gördüyümüz ədədlər arasındakı əlaqələrlə də onun üzərinə yazırıq. Məsələn, 2-dən 4-ü necə ola bilərəm? 4-dən 5-i necə ola bilərəm? Sadə qaydada 2-dən 4-ü vurul ki, necə ola bilərəm? Doğrumu? Yazıram. Vurul ki. 4-dən 5 almaq üçün sadə şəkildə üzərinə 1 gələ bilərəm. 5-dən 10 almaq üçün 2-yə vura bilərəm. 10-dan 14 almaq üçün üzərinə 4 gəlirəm. 14-dən 28-ə vur 2, 28-dən 37-yə +9, 37-dən 74-ə vur 2. Yaxşı, biz növbəti addımda nəyə addım atmalıyıq? Deyirik ki, vur 2 getdi. Vur 2, vur 2, vur 2, vur 2 şəklində. Plus +1 gəl üzərinə. Bu 1 bir nədir? 1-in kvadratıdır. Üzərinə 4 gəldi. 4 nədir? 2-nin kvadratıdır. Üzərinə 9 gəldi. 9 nədir? 3-ün kvadratıdır. Növbəti üzərinə gəlməlidir. Çünki ardıcıllıq necə oldu? Vurdu, topladı, vurdu, topladı. 1 gəldi, 4 gəldi, 9 gəldi. Növbə 4-ün kvadratı olmalıdır. Yəni 70 dördün üzərinə 4-ün kvadratını gəlib cavabımız 90 olmalıdır. Yəni ardıcıllığımızın falı işarəsi olan həddi 90 olmalıdır. Keçək növbəti falımıza. Deməli, qarşımızdakı bir qeyri-aşkar operatordur. Qeyri-aşkar operatorun həlllərindən deyirik ki, verilən operatorun yolu nədir? Düşünsək, 44 + 6 = 25 almalıyıq. Əslində 25 sadə şəkildə artıq 5-in kvadratını bir növbə xatırladır bizə. Lakin burada biz verilən ədədin tərsinə çevrilməsini də bilirik, doğrumu? Yəni bir növbəsində bu 25 də ola bilər, 52 də ola bilər. 21 şəklində necə ola bilərəm? Düşünürəm ki, 25dirsə gəl nəticə, 4 ilə 6-nı cəmləyirəm, 10, yarıya bölərəm 5, kvadratı yüksəldərəm 25. Amma görürəm ki, əgər kvadratdırsa, digər nəticələr kvadrat deyil, axı nə 31, nə 56 kvadrat deyil. Amma mən burada 25-i 1 52 kimi düşünə bilərəm. 31-i 13 kimi düşünə bilərəm. 56-nı 65 kimi düşünə bilərəm. Və bəs bunlar nədir? 52 4 ilə 6-nın kvadratları cəmidir. Yəni mən 4-dün kvadratı üzərlə. 6-nın kvadratını gəlsəm cavabım 52 verir. Deməli, bu operator də bir rəqəm üç operatorının funksiyası solunda və sağında dayanan dəyişənlərin kvadrat cəmini hesablayır, sonra tərsinə çevirib yazır. Biz bilirik ki, 3 kvadratı ilə 2-nin kvadrat cəmi 13-dür, onu çevirib 31 şəklində yazıb. 4-ün kvadratı ilə 5-in kvadratı bizə 65 verir və onu çevirib 56 şəklində yazıb. O zaman 2 ilə 9 necə hesablayırıq? Biz 2-nin kvadratının üzərinə 9-un kvadratını gəlirik. Alırıq 81 + 41 85 və çeviririk bunu 58 şəklində yazırıq. Deməli, doğru cavabımız A variantıdır. Kiçik növbəti sualımıza. Deməli, 6 nömrəli sualımızda yenə bir fiqur ədəd əlaqələri görürük. Sadəcə ardıcıl şəkildə kvadratlar düzülübsə, deməli bir yandağımızın bir tərəfində dayanmalıdır ki, bu ədədlər arasında bir əlaqə ola bilər. Doğrumu? Deyirik ki, bu misal üçün qaydamız nədir? Burada sadəcə verilən xanaların hər bir həddini fərqləndirmək üçün hər birini bir fiqurda yazacam ki, ardıcıllığı izləyə bilək. Başlayaq 5-də. Bunu bir kvadrat Allah. B x üzerinə 1 gəlirəm. Nə onlar 6 zə dikər kvadratın daxilində bir xana yerini dəyişib sağa yazırəm. 1 növ sağ təkrarlı istiqamətində bir xana sürüşdürürəm, doğrumu? Bu dəsə 6-nın üzərinə 2 gəlirəm, 8 alınır və onu yenidən bir dama sürüşdürürəm aşağı. Növbəti dayanacaq da belə desək 8-in üzərinə 3 gətirəm elir 11 və mən onu bir xana yerini dəyişib baxın bu hissədə yazmalıyam doğrumu indi deyirəm ki verilən yekun nəticəmin sol aşağı küncündə 11 dayanmalıdır D variantını silirəm B variantını silirəm indi gedirik düzəltinin bir növ ardıcıl əməliyyatlarını izləməyə 7-nin üzərinə 1 gəlsəm 8 alınır, bir dama aşağı sürüşdürmüşəm. 8-in üzərinə 2 gəlsəm 10 alınır, bir xana sola sürüşdürmüşük. Yenə saat əqrəbi istiqamətində hərəkət var. Növbəti addımda üzərinə 3 gəlməliyik və bir dama yuxarı qalxmalıdır. 13 şəklində. O zaman deyirəm, verilən yekun nəticəmiz sol yuxarı küncə 13 olmalıdır burda 12-dir. A sildim, E yeni sildim. Deməli, doğru cavabımız C variantıdır. Yəni fiqur adədə əlaqələrində ədəd üzəndəmlə yer tapa bilər, ədəd yerində də qala bilər və ya saat əqrəbi saat əqrəbin əksi istiqamətində xana daxilində yerini dəyişə bilər. Keçək növbəti sualımıza. Deməli, Baxırıq, 7 nömrəli sualımız qanlıyğunluq pozan həddinin tapılması soruşulur bizdə. Biz demişdik ki, qanlıyğunluq pozan həddinin tapılmasını həll edərkən adi ardıculluq kimi ilköncü üzərinə yazırıq. Baxaq görə ilk təməl olaraq əlimizdə olan ədədlər hansılardır? Baxırıq ki, 7-dən 13 almanın yolu nədir? Əssində üzərinə 6-nı gələ bilərəm. Və on düşünürəm ki, burada nə yaza bilərəm? vur 2 Çoxilsin bir. 7-ni vururam 2-yə, 14, bir çıxıram 13. 13-dən 18-ə ən sadə yolla tapa biləcəyim qayda üstə gəl 5-dir. 18-dən 37-yə vur 2 üstə gəl 1-dir. 37-dən 40-a +3 yaza bilərəm. 40-dan 81-ə vur 2 +1-dir. 81-dən 84-ə +3 yaza bilərəm taysan 4-dən 169-a vur 2+1-dir. Görürük ki, yeridən baxmaq istəsək, vur 2+1 +3. Vur 2+1 +3, vur 2+1. Doğru, artıq müəyyən bir ardıcıllıq gördük. Amma vur 2+1-dən sonra biz öyrənmistik ki, +3 görəyəm, amma +5 gördük. Deməli, yanlışdır. Biz demişdik ki, qanlığunluğu pozan həddə əgər İki qonşu yerdə problem yaranırsa, deməli problemli həddansıdır 13-dür. Yəni biz əgər başda 7-ni görürdüksə, qayda olaraq 9 2+ 1-dirsə, 13-ün əvəzinə burada bir 15 olmalı idi ki, 15-in üzərinə yenidən 3 gələndə biz 18 alıb ardıcıllığımızı normal şəkildə davam elətdirə bilərik. O zaman deyirik ki, qalm uyğunluğumuzu Poisson həddancısıdır. Məs 13-dür. Niyə? Çünki 12-nin üzərində sol yuxarı və sağ yuxarı küncündə problem yarandı. Deməli, sıranı poza 13-dür. Cavabımız C variantıdır. Keçək növbəti sualımıza. Deməli, 8 nömrəli sualımızda bir analoji ardıcıllığın tapılmasıdır. Analoji ardıcıllıqda qaydanı yadımıza salsaq, bilirik ki, burada 1-ci və 2-ci sətirlər qruplaşdırılır. 3-cü və 4-cü sətirlər qruplaşdırılmalıdır. Eyni şeydir, yəni sadə ardıcıllığı necə həll ediriksə, bunu da elə etməliyik. Qaydalar indi bir növ verilən hədlər arasındakı qan uyğunluğu sağ tərəfdə ardıcıllığımızın qarşısında qeyd eləyir. 73-dən 74-ə yolumuz nədir? Plus +1. 74-dən 69-a -5-dir. 69-dan 71-ə +2-dir. 71-dən 65-ə -6-dır. 65-dən 68-ə isə +3 şəklindədir. İndi biz ikinci ardıcıllığın da qanuniyyətini tapaq ki, görək 1-li 2 arasındakı əlaqə nədir. 17-dən 16-ya -1-dir. 16-dan 21-ə +5. 21-dən 19-a -2. 19-dən 25-ə Plus +6 25-dən 22-yə -3. Aha, deməli, iki artıcılığımızın yolu da artıq elimizdə var. Və biz burada görürük ki, ədədlərimiz sabit qalıb, doğrumu? 1dir, 1 bir kimi qaldı. 5dir, 5 beş kimi qaldı. Amma nə dəyişib? Onların qarısındakı işarələr dəyişib. Müsbətdirsə çevrilib mənfi olub. Əgər bu da mənfidirsə çevrilib müsbətə. O zaman deyirik ki, 3-cü və 4-cü ardıcıllıqlar arası qanunuyğunluğumuz belə olasıdır. Ədədlərimiz sabit qalacaq, işarələrimiz dəyişəcək. Müsbətdirsə mənfi, mənfidirsə müsbət olacaq. O zaman 3-cü ardıcıllığımızı yazaq. +2 -6 +2 -6 +2 şəklində artıq 3-cü ardıcıllığımızın qanunuyğunluğunu biliriksə, ədədlərimizi saxlayacağıq. Likein qarşısındakı şəkillərin əksini yazmalıyıq. -2 +6 -2 şəklində. İndi bu qanunluyuğa müvafiq biz ardıcıllıq tapmalıyıq. A variantında görürük ki, 52-dən 53-ə +1 artım var, amma bizdə -2 olmalıdır. A variantı doğru deyil. B variantında 35-dən 37-yə +2 artımdır. Bizə -2 lazımdır. B variantı da deyil. C variantında 50-dən 44-ə -6-dır. Bizə -2 lazımdır. C-də deyil. D variantına baxaq. 14-dən 12-yə -2-dir. Doğrudur. 12-dən 18-ə +6-dır. 18-dən 16-yə -2-dir. 16-dan 22-yə Plus +6-dır. 22-dən 20-yə -2-dir. O zaman deyirik ki, D variantı doğrudur. Bəs bizdə E variantının yanlışlığı hardadır? 28-dən 16-ya -2, doğru. 16-dan 20-yə +6 olmalı idi. Amma bizdə -6-dır. O zaman deyirik ki, E variantı da yanlıştır. Doğru cavabımız D variantı olasıdır. Kitab növbət sualınıza. Deməli, bir aşqıra operator götürük. Yalnız başqı operatorumuz nədir? X ilə əvəz olunması bir növ növdəndir. Dirik ki bizdən 2 operator 8-in qiyməti soruşulur. Baxırıq ki, verilən sualımızda 6 operator B-dir. Bizdən soruşulan isə 2 operator 8-dir. Doğrumu? O zaman mən 6 operator B-nin əvəzinə 2 operator 8 yaza bilərəm də buna da bir x əvəz etməsi deyirəm ki, hər dəfə ki operator 8 şəklində yazmayım. Və görürəm ki, a-nın qiyməti 2-yə bərabərdir, b-nin qiyməti isə 8-ə bərabərdir. Verilən misalımızda gətirib a-nın, b-nin qiymətini yerinə yazırıq. 4 10 isə. belə isə addımda bunu ikitərə ayırsa bir şəkilə, 2x ilə gəlsək edərik. 8 bölünsün 2. Dildik ki, operator 8-i bir x deyə bilərik. O zaman 4 bölünsün 2 - 1 bölünsün x. 8/2-nin cavabı da bizə 4 verəsidir. Doğrumu? Biz bilirik ki, 4-ü 2 - 1/x-a bölmüşük, 4 alınmış. O zaman 2 - 1/x-ımız 4 verəsə. 4-ə bərabərdir. Yəni 2 - 1/x-ımız vahidə bərabərdir. Tənliyimizi həll etsək, 1/x-ımız 1-ə bərabərdir. X-ın qiyməti isə 1 olasıdır. X biz nəyə demişdik? 2 operator 8-ə demişdik. O zaman yekun nəticəmiz 1-ə bərabərdir. Düzgün cavabımız E variantıdır. və 10 nömrəli sualımıza. Deməli 10 nömrəli sualımızda bir qeyri-aşkar operator nümunəsidir. Verilən ifadədə biz 6 və 5-dən 8 almanın yollarını tapmalıyıq. Bir əvvəlki misalımızdan fərqlidir. Burada dəyişənlər üzərində müəyyən mərtəbələr olmalıdır. Yəni qarşını müəyyən bir hasillə həyata keçirəcəyik. 6 və 5-dən 8 almanın yolunu. Hətta burada e, ikinci sətrdə daha rahat görmək olar. 7 və 7-dən 7, 7 almanın yolunu, yəni 7 ilə 7-dən 7, 7 alınırsa, deməli bunların müəyyən 2, 3 misilləri üzərində oynanılıb. Düşünə bilərik ki, 6 və 5-dən 8-i necə ola bilərik? 6-nın 3 mislindən 5-in 2 mislini çıxsaq cavabımız 8-ə bərabər olur. 7-nin 3 mislindən 7-nin 2 mislini çıxsaq cavabımız 7-yə bərabər olur. 8-in 3 mislindən 3-ün 2 mislini çıxsaq cavabımız 18-ə bərabər olur. Yəni burada artıq müəyyən bir düstur formalaşdırırıq. Deyirik ki, A-nı 3-ə vurmalıyıq. B-ni 2-yə vurmalıyıq. Sonra bunların fərqini tapmalıyıq. Deməli, bizim misalımızda cavab 5-i vurmalıyıq 3-ə, çıxmalıyıq 2-ni vurmalıyıq 2-yə. Yəni 15-dən 4-ü çıxsaq cavabımız 11'e beraber olasıdır.